Evdəkilər yığmışdı, dedim narahat olmayın, hərbi hissədəyəm, əyitara getmirik biz. Amma halbuki Füzuliyə çatırdım mən həmin dəqiqələrdə. Mühasirəyə düşmüşdü, tanklar üstümüzdə gəndə bir əsgər yoldaşım var idi. Beyni partladı, töküldü beynim mən sifətimə. Orada da mən yaralandım, minamla düşdü arxama. Ağ ciyarım, qara ciyarım, sol ayağım, çiyinlərim, başım zədələndim. Yaralanım, ağzından qan tökülür, ciyar deşilibdir. Bunu çürdülər dağdan aşağı. Yetimçiliklə uşaq saxlamışam. Nə bacısı var, nə qardaşı var. Mənim həyatda yaşama səbəbimdir bu. Heç bir yerdə maraqlan yoxdur ki, belə bir uşağımız var ya yoxdur. Nərmanov rayon icra hakimiyyətinin yanına gedəndə dedim bu işlə bağlı gəlmişəm. Oğlum qazidir, yaralanıbdır. Gəlmişəm bura məni qəbul etsinlər. Oradan da bizi də qovaladılar. Mən Amin Məmmədov Habil oğlu 2002-ci ildə yanvarın 25-ində anadan olmuşam. 2020-ci yanvarın 28-ində hərbi xidmətə getmişəm. Ayın 27-ci dedilər ki, siz 26-sından bilirdi, 27-ci tezdən dedilər ki, çıxırsınız, gedirsiniz. Çox sevindim. Silahımı gedib qaça-qaça silahı götürdük. Daraqlarımızı götürdük. Tez getdiyim, indiyim maşına ki, tez gedib çata biliyora. Amma heç kim evdəkiləri bəlli eləmirdi. Evdəkilər yığmışdı, yığdılar, danışdım, dedim narahat olmayın, hərbi hissədəyəm, əyitara getmirik biz. Amma halbuki Füzuliyə çatırdım mən həmin dəqiqələrdə. 28-i səhər tezdən 7-də Füzuli istiqamətində döyüşə girdik. Sonra keçdik Cəbrail istiqamətində Füzuliyə. Cəbraildə üstümüzə tanklar gəldi, 2 tank, 9 BMP. Üstündə Azərbaycan bayrağı ilə, erməni tankı idi, amma Azərbaycan bayrağı var üstündə. Bizə məlumat verdilər ki, öz tanklarımızdır. Biz də komandir heyətdə bayraq götürdü, getdi onların yanına yaxınlaşırdı ki, tanklar dayandı, biz atəş açmağa başladı. Atəş açmağa başladı, bir neçə şəhidimiz oldu. Əsgər yoldaşım vardı mənim, Əliyev Cavid Samiroğlu. O tankın birini partlatdı. Ondan sonra tanklar geri çəkildi, mühasirəyə düşmüşdük, arxamızda erməni idi, sağımızda erməni idi, qabamızda tanklar. Mühasirəyə düşmüşdük, mühasirədən çıxdıq 4 saatdan sonra. Yaralanmışdım həmin günü, oktyabrın 7-si. Oktyabrın 7-si yaralanmışdım, gəldim Füzuliyə, Qospitala, Əhməd Bəyliyə. Oradan göndərdilər Zərdaba. Zərdabda 10 gün yatdım. Sonra ikinci səfər döyüşə getdim. İkinci yaralanmam Şuşa 1543-cü ilində dağ var idi. Oranı müdafiə eləməli idi biz. Su yox idi, düşmüşdü suya təminata. Aşağıya düşdüm, qalxdım, istirahat eləyirdim. Başladılar artilleriyadan atmağa düşmən ermənilər. Artilleriyadan atandan sonra hamı girdi səngərə, başladılar. Pexotası qalxmağa dağa. Biz elə ayağa qalxmışdıq ki, bunları ataq. Tankı vuran Əliyev Cavid Samiroğlu yanında şəhid oldu. Tanklar üstümüzə gəndə bir əsgər yoldaşım var idi. Mənim sağımdaydı. Mənim sağımdaydı. Beyni partladı, töküldü beyni mən sifətimə. Bir neçə komandirlərim. Şəhid oldu düz gözümün qabağında. Orada da mən yaralandım, minamiyyat düşdü arxama. Arxama düşdü ağ ciyarım, qara ciyarım, sol ayağım, bir də çiyinlərim, başım zədələndim, vuruşa bilmədim. Mən təzədən düşürdülər aşağı, gəldim Füzuliyə. Füzuldən göndərdilər Yevlağa. Yevlaqda əməliyyat olundum. 10 gün yatdım, sonra gəldim Şəmkirə. Şəmkirdən də məzuniyyət verdilər. Dedilər, gedə bilərsən evə. Ağciyarımda əsas bir dənə yekəsi vardı. O çıxdı, amma balaca durur, 7-8 qəlpə var ağciyarımda. Qaraciyarımda da 8 dənə qəlpə var. Əməliyyatı Yevlaqda dedilər ki, ağciyarından bir yerdə eləyəcəyik. Sonra dedilər ki, yaşın azdır, o ağırlığı götürənmərsən. Həm başındakini çıxaracaq, həm ağciyarından, həm ayağından, həm də qaraciyarından götürə bilmərsən onları. Narkoz qolar sənin üçün.
Ona görə ağciyarımı elədilər, qaraciyarımı saxladılar ki, gelib elətdirərsən. Gəldim, orada deyirlər ki, əməliyyata ehtiyacın yoxdur sənin qaraciyarına. Amma narahat hiss edəm, özüm arada olur ki, yata bilmirəm ağrılarla. Mən başqa bir həkimə getdiyi sonra yoxlanışa görə, həmən həkim mənə qayıtdı, dedi ki, bu sən 2 ildən sonra fəsad törədə bilər də. Dedi, ona gördüyündə qalmışıq, belə Azərbaycan suali başqamanla sağ olsun. Qalibiyyət xəbərini verdilər bizim üçün. Çox sevindim, amma istəyərdim ki, mən ora qayıtmaq istəyərdim mən. Getmək istəyərdim, o anları özümdə yaşamaq istəyərdim. Yaxşı ki, getmişəm, yaxşı iştirak eləmişəm, yaxşı görmüşəm. 30 ildir gedilməyən torpaqlara gedib görmüşəm. Evin tək uşağıyam, bir dənə anam var, bir dənə özüm. Gözüm arxada qalmamışdı. Rahatlıqla şəhidlik zirvəsinə uzanmasaq da qazi olduq. Yəni, bilirdim ki, mənə nəsə olsa orada, prezidentimizin Allah canı sayılasın, nazirimizin canı sayılasın, onlar heç vaxt yəni qoymazlar ki, mənim anım tək qalsın, kirayələrdə qalsın, evsiz qalsın. Güncül yaralansaydım, ayağım düzəlsəydi, yəni ciyarıma baxmayaraq bir də gedərdim. Mən oğlumu Məmmədov Amil Habiloğlu 2 yaşından atasız böyüdürəm öz zəhmətimlə. Özümdəki bütün qonşular da bunu bilir ki, həyətdə yorğan döşək bu işlə məşğulum. Yorğan döşək yayda sezonla işləyirik, 3 ay, 4 ay. Biz sözdə danışıb, eşidirdik ki, müharibə başlayacaq. Mən oğlum müharibəyə getməyindən xəbərim yox idi. Ondan bir gün qabaq mənlə danışdı, dedim ama Karol deyəm, narahat olma, hər şey yaxşıdır. Narahatım, ola bilər birdən həftəyə zəhv vurmaram, nicaran qalmadı, hər şey yaxşıdır. Aradın ki, yenə keçdi, çox narahat oldum. Bir, deməli, Amil üçün yaralanıbdı, narahatım. Amil zəhv vurdu, dedim ki, Amil haradasın? Dedim, ama heç nə, narahat olmayı, hər şey yaxşıdır. Amil üçün yaralanıb, Amil hospitaldadır. Mənə deyir, narahatım, gördüm ki, səs-küy gəlir. Cəmat, yaralı uşaqların səs-küyü çox pis gəlir. Onu da dedim, Amil düzündə ayağı ilə durmuş, sağ nə olub? Dedi, ay mama, narahat olma, valla heç nə, ayağım bekaracə yaralanıb. Yetimçiliklə uşaq saxlamışam, nə bacısı var, nə qardaşı var. Mənim həyatda yaşama səbəbimdir bu. Bundan başqa mənim kimim var ki? Getdi, Amili gördüm, sağ olsun Zərdab rayon icra başçısını. İcra başçı özü bizi qarşıladı. Qoymadı ki, bir konfet salaq içəri. Elə bir sabah bir də hazırlaşıram getməyə. Dedi, bizi aparırlar. Hara? Dedim, amma bilmirəm, yerimizi dəyişirlər. Yenə də mən aldatdı. Onun həkim özü danışdı bizə. Deyir, mən sənin uşağıyı saxlayamadım, xanım burada. Uşaq deyibdi ki, mənim dostlarım orada yatır, söyüqda, torpaqda, aysuz. Mən burada, nə olsun banisada, mən burada isti yerdə yatıram. Oradan bir də çıxır, gedir. Demək, yaralanım, ağzından qan tökülür, ciyar deşilibdir. Bunu çürdülər dağdan aşağı. Zəng eləmişəm, deyirim, amma yaxşıyam, hər şey əladır. Orası ayağından yaralı, başından yaralı, sinəsindən o qədər şey saydılar ki, özümü döydüm, öldürdüm. Ciyarları yaman gündə, qara ciyarı yaman gündə. Allaha dua eləməkdən başqa əlimdən heç bir şey gəlmədi. Oradan da deyilər ki, ayağı kəsilibdir. Ay Allah, dedim Allahın bu günə şükür, ayağı da kəsilsə salamatdır da. Adi bir qastilləri Yevlax banisası vermədi bizə. Mən onu getdim, özüm aldım. 35 manata. Bu uşaq yatmır gecələr, narahatdır, əsəbləri pozulub, qəlbə dişini qırıbdır ağzında. Ayaq bu vəziyyətdə, nə bilim, dolanışıqmı çətin, kirayəyə qalırıq, bunu daha doğrusu qoyub işləyə bilmirəm. Yoxsa haradasa gedib işləyirdim, 5 maat, 3 maat çörək pulumuzu gətirirdim. Heç bir yerdə maraqlan yoxdur ki, belə bir uşağımız var ya yoxdur. Heç bir yerdə heç bir şey yoxdur. Getdim Nərmanov rayon icra hakimiyyətinə ki, vəziyyətimi bildirəm ki, bu vəziyyətdəyəm, ailəm yox. Bacı yox, qardaş yox, köməyim yox, pulunu verə bilmirəm də, köməklik yardım eləsinlər. Nərmanov rayon icra hakimiyyətinin yanına gedəndə qabağında elə axrandı, nədir, oturmuşdu, 2 nəfər var idi. Dedim, bu işlə bağlı gəlmişəm də, oğlum qazidir, yaralanıbdır, gəlmişəm bura, məni qəbul eləsinlər. Oradan da bizi elə mədəni surətdə qovaladılar, dedi, pandemiyada nəyə gəlmişsiniz indi? Gedin, məhtuf yazın, məhtuf gətirin atın. Məhtuf da atdıq, heç bir şeylə xəbər, nətər, heç bir şey yoxdur. Kimdir qonum qonşu nə gətirir? Hə, o qonşu bir gün bu şeyi gətirir, səhər o gətirir. Axı adam da utanır, qonşudan nə qədər deyəsin ki, qonşuma çörək gətsin, çörək alsın, bir töyüq alsın. Yəni nəsə, adam da, valla, xəcalət çəkirəm mən. Heç vaxt belə olmamışam, mən
düzdür, uşağımla fəxr eləyirəm, qürur duyuram. Belə bir oğlum var, evladım var, gedib müharibəyə. Bizə də bir nəzər eləmək lazımdır da. Mənim ailəm olsaydı, valla mən heç belə şey nə demərəm, nə danışmaram. Deyərəm, atası var qabaqda, zəhmət çəkib evladına baxacaqdır. Amma indi ata yoxdur, mən kimə deməliyəm?